Mənim körpəm Fatimə Baxşızadə hidrosfaliya xəstəliyindən əziyyət çəkir. O cümlədən biz uşağın başına daha doğrusu şunt qoymuşuq və uşağın başının müayinəsi ifraz olunur. Qüsur budur ki, uşağın başının bədənindən bir qədər normadan böyükdür. Biz istərdik ki, yaxın zamanlarda, yaxın gələcəkdə inşallah biz onu aradan qaldıraq və onun əməliyyatı 6 hissədən ibarətdir. Hər əməliyyatın pulu bizim Azərbaycan pulu ilə 6000 manat eləyir. Bizim maddi vəziyyətimiz ona imkan vermir ki, bu əməliyyatları biz həyata keçirdək. Üst tuturam xeyirxah insanlardan, dəyərli insanlardan, bacı və qardaşlardan, qürbətdə olan insanlardan, qardaşlardan, o cümlədən idmançı qardaşlardan və mömin qardaşlardan ki, bizə bu işdə yardım, dəstək olun ki, Allah da sizə dəyər versin inşallah. Allah hər bir döyünən ürəkdən xəbərdardır. Müalicəsi hardadır? Müalicəsi hal-hazırda İran İslam Respublikasının Ərdəbil şəhərində artıq 2 ildir ki, müalicəsi orada olunur, həyata keçirilir və biz hər 2 aydan bir İrana gedirik. Bütün müayinələri, bütün müalicəsi orada olunur və inşallah planlaşdırmışıq Allahın izni ilə, yəni maddi vəziyyət düzəlsin. İnşallah biz uşağı aparaq, birinci əməliyyatı həyata keçirdək, sonraki əməliyyatlar da fərqli aylarda inşallah olmayacaq. Əlaqə nömrəm 050-535-88-51-dir. Bir daha çox sağ olun, təşəkkür edirəm, minnətdaram sizə.